Xoş gördük değerli izleyiciler. Yenilikler gündelik bilgi paylaşımına baxırsınız. Studiyada Xanım Xatundur. Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəhbənin müxtəlif istiqamətlərində iri çaplı planetlardan da istifadə etməklə sutka ərzində ateşkəs rejimini 25 dəfə pozub. Azərbaycanda əksər yaşa obyektlərində mənşəyi məlum olmayan heyvan ətinin istifadəsindən imtina edilib. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin bioloji müxtəlifliyin qorunması və xüsusi mühafizə olunan təbiət ərazilərinin inkişafı departamentinin direktoru Hikmət Əlizadə məlumat verib. Departamentin direktoru bildirib ki, ötən il bəzi restoranlarda nadir heyvan ətinin verilməsinin qarşısının alınması ilə əlaqədar bir neçə reyd keçirilib. Bunun üçün hətta Nazirlik ilə Qida Təhlükəsizliyi Agentliyində işçi qrupları da yaradılıb. Ötən gün Qubada 8 Mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə ümumrayon tədbiri keçirilib. Tədbirdə rayonun ictimai və sosial sahələrində çalışan xanımlar, şəhid anaları iştirak edib. Milli mənəvi dəyərlərimizin formalaşması, qorunması və inkişafında xanımların rolu böyüdür. Hazırda Quba rayonunda ondan çox qadın sahibkar fəaliyyət göstərir. Təhsil sahəsində çalışan 2000-ə yaxın qadından 21 nəfəri məktəb direktoru, 15-i isə baxça müdürələridir. Rayon bələdiyyələrindən 3-ünün sədri qadındır. Bu barədə Qubada 8 Mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə keçirilən bayram tədbirində söhbət açılıb. Rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev çıxışında zərif cinsi nümayəndələri Əlamətdar bayram münasibəti ilə təbrik edib. Azərbaycan qadınlarının Respublikanın ictimai siyasi həyatında mühüm rolundan danışıb. Qeyd olunub ki, milli mənəvi dəyərlərimizin formalaşması, qorunması və inkişafında qadınların müstəsna rolu var. Xalqımızın milli mənəvi dəyərlər sistemində qadına hörmət, ana sevgisi hər zaman üstü yer tutmuşdur. Əcdadlarımız qadınlara namus, qeyrət mücəlləməsi, sədaqət, ismət və başlıq rəmzi kimi yanaşmışlar. Xalqımız tarixə qadın hökmdarlar, sərkərdələr, diplomatlar və görkəmli ictimai siyasi xadimlər, elm və incəsənət nümayəndələri digər sahələrə böyük simalar bəxş etmişdir. Tədbirdə bir qrup fəal qadına rayon icra hakimiyyətinin fəxri fərmanları və qiymətli hədiyələr təqdim olunub. Təhsil ocaqlarında dəhsil alır. Təbrik edirik. Bayramınız mübarək. Təşəkkür edirik. Şəmiyeva Gülarə, şəhid anası. 1994-cü ildə iki evladı şəhid olmuşdur. Bayram tədbirində özəl təltif olunanlarla yanaşı lotereya oyunu da keçirilib və şanslı nömrə sahibinə müxtəlif hədiyələr təqdim olunub. 71. Əvvəlcə özünüzü təqdim edin və ürək sözlərinizi bildirin. Mirzəyeva Mənsurə, birinci niqədi icra nümayəndəsinin müavini. Əziz xanımlar, hamımızın bayramımızı təbrik edirəm. Allah Taala hamımıza sağlıqlı ömür versin. Tədbirdə şəhid analarına Quba rayon icra hakimiyyətinin başçısı tərəfindən xüsusi diqqət göstərilib. Bayram tədbirində yerli və paytaxtdan gələn incəsənət nümayəndələri konsert proqramı ilə çıxış ediblər. Novruz bayramı ərəfəsində Xaçmazda sərgi açılıb. Milli Geyim İncilərimiz adlı sərgidə Quba Xaçmaz, Bakı, Şirvan və Cənub bölgəsinə aid ondan çox milli geyim nümunəsi təqdim olunub. Sərgilənən geyimlər arasında rayonun ümumtəhsil məktəblərinin şagirdlərinin əmək təlimi dərslərində hazırladıqları milli ornamentli eksponatlar da yer alıb.
Sərginin açılışında Xaçmaz rayon icra hakimiyyətinin başçısının müavini Samir Nemətov, Xaçmaz regional mədəniyyət və turizm idarəsinin rəisi Nazim Ağayev, Xaçmaz tarix diyarşünaslıq muzeyinin direktoru Pakizə Mehdiyeva, əməkdar jurnalist Azər Həsrət və başqaları çıxış edərək sərginin əhəmiyyətindən son illər ölkəmizdə mədəni sahədə əldə olunan uğurlardan danışıblar. Bildirilib ki, bu kimi mədəni tədbirlərin təşkili milli dəyərlərimizin təbliği və turizmin inkişafında xüsusi əhəmiyyət kəsb edir. Novruz bayramına dək davam edəcək sərgi bölgələrimizin zəngin etnografiyasını gənc nəslə eləcə də rayona gələn xarici qonaqlara təqdim etmək məqsədi daşıyır. Açılış mərasimində milli geyimli ifaçıların təqdimatında qədim rəqslərimiz və geyim mədəniyyətimizin təsvir olunduğu bədii səhnəciklər nümayiş olunub. Sonra tədbir iştirakçıları qədim dövrlərdən günümüzə dək gəlib çatan milli geyimlərimizlə tanış olublar. Tabasaran rayonu Dağıstanın cənub-şərqində yerləşərək qədim rəvayətləri, məşhur ustaları və sərrəngiz təbiəti ilə tanınır. Ərazisi 83 kvadrat kilometr ərazini əhatə edir və paytaxtı Xuçni şəhəridir. Xuçni Mahaçqaladan 140 kilometr aralıda yerləşir. Bu dağların qoynunda olan kənd dəniz səviyyəsindən 610 metr yüksəklikdədir. Tabasaranlılar Şimali Qafqazda yaşayan yerli xalqlardan biridir. Əsasən, Böyük Qafqazın cənub-şərq yamacında Xəzər dənizi sahillərində məskunlaşıblar. Tabasaranlıların əsas hissəsi Dağıstanın Tabasaran, Xiv və Dərbənd rayonlarında yaşayır. Şəhər əhalisi ən çox Dərbənd, Oqni, Kaspisk və Mahaçqala şəhərlərində cəmləşiblər. Onlar eyni zamanda az da olsa Şimali Qafqazın bütün regionlarına da yayılıblar. 2011-ci ilin rəsmi statistikasına görə sayları 200 min nəfərdən çoxdur. Tabasaranda təbiətin gözəlliyini özündə əks etdirən Xuçni şəlaləsi var. Bu şəlalə Xanaq çayı üzərində olduğu üçün onun ikinci adı Xanaq da adlanır. Bu şəlalənin hündürlüyü 30 metrə yaxındır. Bura həmişə turistlərlə dolu olur. Əgər siz Xanaq şəlaləsinə gəlib təbiətlə harmoniyada olmaq istəsəniz, yəqin ki, bu sizdə alınacaq. Burada yalnız bir otel olmasına və turistlər üçün infrastruktur yaradılmamasına baxmayaraq, turistlərin bura gəlməsinin qarşısını almaq mümkün deyil. Turistlər bura komfortla yaşamağa gəlmirlər. Onlar bu şəlalənin suyunda sərinləyirlər. Xuçni şəlaləsi unikallığı, maraqlı cəlbediciliyi ilə insanları bura cəlb edir. Bura gələn insanlar bu təbiət parçası ilə birbaşa təmas etmək və gözəllikdən zövq almaq imkanına malik olurlar. Xuçnidə 7 qardaş qalası çox məşhurdur. Qalanın orta əsrlərə aid olduğu bildirilir. Qalanın olduğu yerdən Xuçni ovucun içi kimi görünür. Qalanın çöldən hündürlüyü 7 metrə yaxındır. İçərisi yarıya qədər yaşıllıqla doludur. Tabasaranda iri qaya daşlardan tikilmiş dağ barı da çox məşhurdur. Dağ barının tikildiyi daşlar Böyük Çin səddinin tikildiyi daşlarla eynidir. Qafqaz arxitekturasının unikal abidələrindən olan dağ barı divarları qoruq kimi qorunur. Xustil aulunun yaxınlığında Dürq mağarası yerləşir. Bu mağaraya düşmək üçün onlarla pilləkən düşməli olursan. Bu dağların altında olan mağara haqqında xeyli sayda rəvayətlər mövcuddur. Bu rəvayətlər xüsusilə yerli xalqların inamı ilə bağlıdır. Azərbaycan kişi milli baş geyimi olan papağın bütün dönəmlərdə həm mənəvi, həm də maddi önəmi olub. Ölkəmizdə papaq əsasən qoyun xəzi və ya qaragüldən hazırlanırdı. Onların müxtəlif biçimləri və yerli adları var idi. Papağı hər kişi öz almalı idi. Birinin başqasına papaq hədiyə etməsi düzgün sayılmırdı. İndi də bu qalxoz oyununu atıblar ortaya. Deyirlər ki, inəklərini ver, öküzlərini ver, atını da ver, arabanı da ver. Sonra da gəlib deyəcəklər ki, papağını da ver, namusunu da. Papaq Azərbaycanda baş geyimi olmaqla yanaşı həm də cəsarət, ləyaqət və şərəf rəmzi sayılıb. 19-cu yüzyıldə kişi baş geyimləri içərisində aşılı qoyun dərisindən tikilmiş papaq ayrıca yer tuturdu. Qədim çağlarda gümüşü buxara papağının materialını qaragül qoyunu dərisini Orta Asiya və İrandan gətirərdilər. Buna görə də ona buxara yaxud şirazi papaq deyilirdi. Onları yalnız bəy zümrəsinin nümayəndələri və zəngin adamlar taxırdılar. Buxara papağa bəy papağı da deyilirdi. Şabalıda buxara papağının qiyməti digərlərindən bahalığına görə seçilirdi. Hər kişi buxara papaq qoya bilmirdi. Bəy papaqlarının hündürlüyü 11 santimetrdən çox olmurdu. Çoban papağını əsasən çobanlar başlarına qoyurdular. Bu papaq konus formasında olub uzun tüklü qoyun dərisindən düzəldilirdi. Hər bölgənin öz məşhur papaqçıları vardı.
Bu sənəd əsasən nəsildən nəsilə ötürülməklə qorunub saxlanılırdı. Qarabağ, Şirvan və Gəncəbasardan sonra Bakıda da bu sənətin çox geniş yayıldığı dövrlər vardı. Əhali arasında dəri papağa tələbat böyük olduğuna görə Azərbaycanda papaqçılıq sənəti geniş yayılıb. Keçən yüzyılın 50-ci illərində Bakı, Gəncə, Lənkəran, Quba, Şəki, Şamaxı, Şuşa, Naxçıvan şəhərlərində 650 nəfərə dək papaqçı vardı. Təkcə Şəkidə 230-dan çox papaqçı fəaliyyət göstərirdi. Atlı oxçuluq türklərə aid bir kültür mirası, avarlardan başlayıb hunlarla davam edən döyüş sənətidir. Türk xalqlarında oxçuluğun və xüsusilə atlı oxçuluğun tarixi min illərlə ölçülür. Eramızdan əvvəl Altayda meydana gələn, sonralar Orta Asiyaya hakim olan atlı bozqır mədəniyyətində atlara və oxçuluğa böyük dəyər verilirdi. Eramızdan əvvəl Altayda meydana gələn, sonralar Orta Asiyaya hakim olan atlı bozqır mədəniyyətində atlara və oxçuluğa böyük dəyər verilirdi. Tarixdəki türk atlı oxçuları at dörd nalla çaparkən yəhər üstündə dönüb arxaya ox ataraq hədəfi dəqiq vurmaq ustalıqları ilə tanınıblar. Həm idmanı, həm də mədəniyyəti özündə əks etdirən bu sənət Türkiyədə Osmanlı dönəmində daha çox inkişaf edib. Son zamanlar atlı oxçuluq Türkiyədə yenidən inkişaf etdirilməyə başlayıb. Atlı oxçuluq bugün bir dünya idmanı olub. Yaponiya, Polşa, Fransa, İngiltərə, Amerika, Çin, Malayziya, İran, Slovakiya, Avstraliya, Cənubi Afrika, Ukrayna və daha bir çox ölkələrdə atlı oxçuluq federasiyaları il boyunca müsabiqələr keçirir. Türkiyədə 7 ayrı atlı oxçuluq klubu var. Onu da qeyd edək ki, qədim türk atlı oxçuluğunun dirçəldilməsi və təbliği istiqamətində Dünya Etnospor Konfederasiyası böyük işlər görüb. Konfederasiyanın keçirdiyi beynəlxalq festivallarda atlı oxçuluq yarışmaları düzənlənilir. Belə dəyərli izləyicilər, yeniliklərin bugünə çatdırmaq istədikləri bunlar idi. Bütün xanımlarımızı qarşıda gələn 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə təbrik edirik. Sağ olun.